Deməli, ayaqqabı ilə namaz qılmaq və ayaqqabı ilə məscidə girmək elə bir məsələ olmuş ki, insanlar arasında problem yaradan bir məsələdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi açıq aydın bunun icazəli olmasına və müstəhəb olmasına dəlalət edir. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi idi. O, ayaqqabıyla namaz qılardı və ayaqqabıyla məscidə girərdi. Və bizə də gərəkən budur ki, yəni sünnəyə əməl etmək. Və İmam Əbu Davud rahimullah öz sünnə əsərində Peyğəmbər sallallahu əleyhi və səlləmin belə dediyini rəvat eləyir. Şəddəd ibn Əvs, Allah ona razı olsun, rəvat eləyir. Allah elçisi sallallahu əleyhi və səlləm buyurur ki, "Xaliful yəhuda fə innəhum la yusallunə fi ni'alihim və la xifafihim." Siz Yahudilərə müxalif olun. Həqiqətən onlar nə ayaqqabıları ilə, nə də ki xöfləri ilə namaz qılmazlar. Və yenə Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Davudun rivayət etdiyi Əbu Səid Əl-Xudri radiyallahu anhudan gələn hədisdə Allah elçisi sallallahu əleyhi və səlləm buyurur ki: "İzə caa ahadukumul məscidə fəlyənzur. Fəin ra'a fi na'alayhi qazran aw adan fəliyəmsəhu və liyusalli fihimə." Sizdən birisi məscidə gəldiyi zaman qoy ayaqqabılarına baxsın. Əgər ayaqqabısında necasət və ya çirkab olarsa, onu oradan itirsin və onunla namaz qılsın. Və liyusalli fihimə və o ayaqqabıları ilə namaz qılsın. Və həmçinin digər səhih hədislər varid olmuşdur bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləmdən və bunlar hamısı ayaqqabı ilə namaz qılmağın və ayaqqabı ilə məscidə girməyin icazəli olmasına dəlildir. Və ayaqqabılarda əgər necasət varsa, çirkab varsa, təmizləndikdən sonra insan ayaqqabı ilə namaz qıla bilər. Və təəssüflər olsun ki, bəzi təəssübkeşlik edən kimsələr, istər tələbə olsun, istər avam kimsələr olsun, yəni bu məsələdə sənlə mübahisə aparırlar. Və deyirlər ki, yəni bu sünnəri həyata keçirmək böyük günahlardan görürlər. Yəni bir kimsə əgər ayaqqabı ilə namaz qılsa, yəni ona susmaq olmaz, ona inkar eləmək lazım bunu. Və hətta bunu yəni böyük günahlardan görürlər. Sanki insan böyük günaha düşmüş kimi. Və onlara bu dəlilləri, bu nasları, bu hədisləri göstərirsən, deyirlər ki, bu o vaxtı idi, bu vaxtı deyil. Onun o zamanda idi, bu zamanda deyil. Əlbəttə biz demirik ki, insan gəlsin ayaqqabı ilə xalçanın üstünə çıxsın. Məscidə xalçanın üzərinə ayaqqabı. Yox, biz bunu demirik. Amma ayaqqabı ilə namaz qılınması icazəlidir və buna əməl etmək lazım. Yəni bu cür deyənlərə də ki, bizim cavabımız nədir? O kimsələr ki, deyirlər ki, bu əvvəl idi, əvvəlki vaxtdaydı, əvvəlki zamandaydı, indi deyil. Biz nə deyirik? Peyğəmbər sallallahu əleyhi və səlləmin şəriətini ondan sonra hökmünü dəyişəcək bir kimsə var? Onun hökmünü siləcək başqa bir kimsə var? Əlbəttə ki, yoxdur. Əlbəttə ki, yoxdur. Və onlar dərk etmirlər ki, Allah-Təalanın şəriəti, Allah-Təala bu, yəni qiyamət qopana qədər bu şəriəti bizə əmr etmişdir və bunu heç kim dəyişə və yaxud da ki, mənasını yoza, başqa bir mənalara yoza bilməz. Bəli. Və əlbəttə, yəni insan belə sünnələrə şək yoxdur. Əməl etdiyi zaman ayaqqabı ilə namaz qılmaq, yəni burada məsləhəyə baxmaq lazım, məsləhəyə diqqət yetirmək lazım, hətta fitnə baş verməsin, şər olmasın, bunları da əlbəttə nəzərə almaq lazım. Bunları nəzərə almaq lazım. Biz demirik ki, sən yox, yəni məsləhəyə fikir vermə, məsləhə məfsədədən öndədir. Məsləhə məfsədədən öndədir, yəni əgər bunu əməl etməkdə və ya tərk etməkdə məsləhə varsa, eyb etməz.
Amma görürsən ki, insanlar o həddə çatır ki, yəni bu sünnəni inkar edirlər və yaxud da ki, mənasını başqa yerə yozurlar və yaxud da ki, bunu edən kimsəyə nifrət edirlər. Yəni sanki ona bunu elə bir formada inkar edirlər ki, sanki o insan böyük bir günah işləmişdir. Bu da doğru deyil. Və ayaqqabı ilə namaz qılınması dediyimiz kimi sünnədir və İmam Əlidən və digər sahabələrdən də ayaqqabı ilə namaz qılması barəsində əsərlər varid olmuşdur.